Sentyabrın 15-də Bilik günündə Naxtəvan Muxtar Respublikasında Azərbaycan Respublikası prezidentinin səlahiyyətli nümayəndəsi Fərad Nəcəfli Naxtəvan Dövlət Universitetində olub keçirilən tədbirlərdə iştirak edib. Səlahiyyətli nümayəndə əvvəlcə tib fakultəsinin fəaliyyəti ilə maraqlanıb, fakultənin fitotərapiya, histologiya, anatomiya, əczaçılıq simulyasiya və stomatoloji simulyasiya kabinələri, patologiya, əczaçılıq, kimya, fiziologiya və stomatoloji texniki laboratoriyaları ilə tanış olub. Səlahiyyətli nümayəndə praktik tədris prosesini izləyib, yeni tədris ilin münasibəti ilə təbriklərini çatdırıb, tələbələrin peşəkar tibbi kadrlar kimi formalaşacağına əminliyini bildirib, tədrisdə uğurlar arzulayıb. Səhri fakültəsinin 1-ci kurs tələbələri ilə bilik günü münasibəti ilə görüş keçirilib. Görüşdə çıxış edən Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi İfad Nəcəfli tələbə adını qazanan gəncləri təbrik edib, kollektivə uğurlu tədrisi dilə arzulayıb. Qeyd edib ki, Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncamla təsdiq edilmiş Naxçıvan Muxtar Respublikasının sosial iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramının icrası nəticəsində Muxtar Respublikada geniş miqyaslı infrastruktur quruculuğu layihələri reallaşdırılacaq, elm və təhsil müəssisələri tikilib istifadəyə veriləcək. Çünki bu gün dövlətimiz təhsilin inkişafını birbaşa sosial öhdəlik kimi qarşıya məqsəd qoyub. Birinci xanım Mehriban Əliyevanın rəhbərliyi ilə bu istiqamətdə hər il geniş layihələr icra olunur. Silahiyyətli nümayəndə vurğulayıb ki, ötən dövrdə Naxtəvan'da yeni məktəb və tədris binaları tikilsə də, müasir konseplərə cavab vermir. Hətta bir sıra tədris ocaqlarının inşası zamanı ciddi nöqsanlara yol verildiyindən, investisiyaya yararsız vəziyyətdə olduğu müəyyənləşdirilib və bununla bağlı işlər görülür. Qısa zamanda sözü gedən dövlət proqramı əsasında yeni təhsil infrastrukturları reallaşdırılacaq. Bunlardan biri də Naxtəvan Dövlət Universitetinin ikinci tədris kampusu olacaq. Universitetin tibb fakültəsinə aid olacaq yeni kampus şəhərin ən gözəl güşələrindən birində inşa olunacaq və tibbə dair bütün müasir təchizatla təmin olunacaq. Həmçinin universitet rəisindəki tədris korpusları yenilənəcək. Universitetin son illərdəki uğurlu əməkdaşlıq əlaqələrindən də danışan səlahiyyətli nümayəndə bildirib ki, qabaqcıl universitetlərlə ikili diplom layihələrinin reallaşdırılması uğurlu addımlardı. Dünya universitetləri və digər beynəxa qurumlarla bu cür faydalı əməkdaşlıqlar qısa müddətdə Naxçıvan Dövlət Universitetini dünyanın qabaqcıl ali təhsil ocaqlarından birinə çevirəcək. Bu əlaqələrin qurulmasında tələbələrin xarici dil biliklərinin yelanması müasir dövrün tələbinə uyğun mütləq xarakter daşıyır. Buna görə də bu ildən ingilis dilli tip ixtisasının fəaliyyətə başlaması, eləcə də universitetin beynəlxalq məktəbinin istifadəyə verilməsi yeni tədris ilinin mühüm yeniliklərindən biridir. Bütün bunlar beynəlxalq əməkdaşlıq əlaqələrini daha da genişləndirəcək, universitetin tədris imkanları Avropa, Amerika və dünyanın digər qabaqcıl təhsil sistemlərinə inteqrasiya olunacaq, tələbə və tədqiqatçılar üçün xarici ədəbiyyatlar daha əlçatan olacaq. Bir sözləndə digər istiqamətlərlə yanaşı, davamlı inkişaf yolunda olan tibb ixtisası üzrə də hər tərəfli biliyə malik peşəkar kadrlər yetişəcək. Fuad Nəcəfli tələbələrə yaradılan və yaradılacaq bu imkanlardan maksimum yararlanmağı tövsiyə edib və əminliyini bildirib ki, onlar gələcəyin peşəkar kadrları kimi ölkə və Muxtar Respublikanın səhiyyə ocaqlarında fəaliyyətlərini davam etdirəcəklər. Naxçıvan Dövlət Universitetinin rektoru İlbrus Sayev qısa zaman ərzində görülən işləri universitet həyatında daha ümidverici mərhələnin başlanğıcı kimi dəyərləndirib. Rektor deyib ki, beynəlxalq proqramların iştirakçısı olan Naxçıvan Dövlət Universiteti yeni model struktura malik qabaqcıl təhsil ocağına çevrilir. Ölkə üzrə 2 böyük kampusu olacaq yeganə universitet beynəlxalq reytinqlərdə öz layiqiliyi yerini tutur. SAT və IELTS mərkəzlərinin ingilis dilində ixtisasların yaradılması universitetdə xarici dil mühiti yaradır. Bütün bunların nəticəsində Naxçıvan Dövlət Universitetinə maraq daha da artdı. Təkcə yeni tədris illəri ərafəsində universitetin sat mərkəzinə minlərdən artıq müraciət daxil olur. Eyni zamanda bu il müxtəlif xarici ölkələrdən 700-dən artıq əcnəbi tələbə təhsilini davam etdirmək üçün Naxçıvan Dövlət Universitetinə müraciət edib və onlardan 250-si qəbul olunub. Hazırda ali təhsil ocağında 19 ölkədən 1903 əcnəbi tələbə təhsilini davam etdirir. Elbrosis Sayev yeni layihələrin icrası çərçivəsində unikal ali təhsil ocağına çevrilən Naxçıvan Dövlət Universitetinin professor-müəllim heyəti adından dövlətimizə minnətdarlıq edib, göstərilən etimadı daha böyük uğurlarla doğruldacaqlarını bildirib Tələbələrə yeni tədris ilində uğurlar arzulayır. İngilis dili tibb ixtisası üzrə 1-ci kurs tələbəsi İncə Fərəcova deyib ki, ötən illərdə burada təhsil alan tələbələrin təəssüratları, universitetin reyting sıralamalarında ön sıralarda yer alması, xüsusilə də tədrisin ingilis dilində təşkili 657 balla bu ixtisası seçməsində önəmli rol oynayıb. O, tələbə yoldaşları adından əmin edib ki, təhsillərini uğurla başa vuracaq, xalqımıza və dövlətimizə layiq peşəkar tibbi kadr kimi formalaşacaqlar. Görüşün ardından Bakı Dövlət Universiteti Beynəlxalq Münasibətlər Fakültəsində 2023 Enactus Azərbaycan milli yarışının qalibi olan və ölkəmizi Niderland Krallığının Utrext şəhərində keçiriləcək Dünya Çempionatında təmsil edəcək universitet komandası ilə görüş olub. Səlahiyyətli nümayəndə bu uğura görə kollektivi təbrik edib, gənclərimizlə fəxr etdiyini bildirib. Fuad Nəcəfli gənclərə növbəti mərhələdə uğurlar arzulayıb, qısa zamanda onların layihələrinin istehsallata çevrilməsini və tibbi layihələrin icrasında fəal iştirakını arzulayıb. Enactus komandası ilə xatırə fotosu çəkdirib. Ardınca Səlahiyyətli Nümayəndə Universitet ərazisində texnoparkın inşaat işləri ilə maraqlandı. Məlumat verilib ki, tikintisi davam etdirilən texnoparkda energetika, gülkarlıq, tinqcilik, kənd təsərrüfatı və aqronomluq, coğrafiya, üzümçülük, meliyarasiya, arıcılıq sahələri, tədris otaqları və sərgi biopark texnopark binaları eləcədə nəbatat bağı fəaliyyət göstərəcək. Səlahiyyətli nümayəndə Fəlad Nəcəfli universitetin pedaqoji fakültəsində yaradılan texnologiya mərkəzində də olub. Tikic texnologiyası, xalçaçılıq texnologiyası, toxuculuq texnologiyası, ağac və metal məmulatlarının hazırlanması texnologiyası, kulinariya və digər kabinetlərdə sərgilənən əl işləri ilə tanış olur. Səlahiyyətli nümayəndəyə Ümumilli Lider Heydər Əliyevin muncuqla işlənmiş portreti hədiyyə edilib. Naxçıvan Muxtar Respublikasının sosial iqtisadi inkişaf proqramında Naxçıvan Dövlət Universitetinin inkişafı ilə bağlı xüsusi istiqamətlər nəzərdə tutulub. Biz bir daha bütün kollektivimiz adından ölkə prezidentinə minnətdarlığımızı bildiririk ki, bu gün bu bölgədə, bu ölkənin inkişafında Naxçıvan Dövlət Universitetinə ayrıca diqqət, qayğı və gözdən tülər var. Və bu gün biz ilk dövlət proqramından gələn uğurlu addımın ə, təməli qoyuldu və bu Naftalan Dövlət Universitetində yeni ingilis dilli tibb ixtisasının, tibb fakültəsinin yaranması ilə e, deməli qeyd olundu. Bu ilki qəbul imtahanlarında Naftalan Dövlət Universitetindən tədrisi ingilis dilində tibb ixtisasına qəbul reallaşdı və çox sevinirik ki, ilk ildə qəbul planı verilsə də, bu ilk ildə bu ixtisasa qəbul 600-700 intervalında olan tələbələrlə ə demək təmin olundu. Tələbələr bura müraciət ediblər və bu gün də biz onun təqdimat mərasimini keçirdik. İnanırıq ki, yaxın vaxtlarda biz bu ixtisasın bazasında yeni bir tədris ingilis dilində tibb fakültəsini yarada biləcəyik. Çünki dövlət proqramında nəzərdə tutulmuş məsələlərdən biri Naxçıvan Dövlət Universitetinin ikinci böyük bir kampusunun tibb kampusu kimi formalaşmasından ibarətdir. Bunun içərisində yeni tibbi tədqiqat klinikası Tadris korpusları, tələbə yataxhanəsi, müəllimlər evi, sosial xidmət mərkəzləri və sair, ən zəmanətdə tibb kolleci həmin kampusda yerləşəcəkdir və biz əminik ki, bu ixtisasda təhsib alan tələbələrimiz gələcəkdə muxtar səbukağımızın keyfiyyətli ə e, tip kadrlarının təmin olunmasına öz töhfəsini verəcəkdir. Və bu gün sevinirik ki, Naftxan Dövlət Universitetinin tabeliyində beynəlxalq məktəb də bu gündən fəaliyyətə başlayır və bu beynəlxalq məktəb ingilis dili məktəbidir. Bu da dövlət proqramından irəli gələn məsələlərlə əlaqədardır. Və universitetimizin tibbi ixtisasının e, ingilis dilində açılması üçün elə bilərəm ki, bizim İngilis dilli orta məktəbimizdə özünə məxsus rolu olacaq. Gələcəkdə buradan məzun olan ixtisaslarımız universitetimizdə həm tədris ingilis dilində tibb ixtisasında və digər əlavə 5 ixtisasda, kompüter mühəndisliyi, beynəlxalq münasibətlər ixtisaslarında, iqtisadiyyat ixtisaslarında, hansı ki, bunlarda tədris ingilis dilində aparılır, həmin məktəbin məzunlarının önəmli payı və yeri olacaqdı. Biz dövlətimizin bu qayğısını eyni zamanda böyük məsuliyyət kimi qəbul edirik ki, Yaxın gələcəkdə biz bu bölgənin, bu regionun keyfiyyətli kadr təminatından məhsuluq və əminəm ki, bizim sağlam komandamız, universitetimizin yüksə ixtisaslı peşəkar kadrları bu etimadın öhdəsindən layiqincə gələcək və bölgəmizdə dayanıqlı inkişafın təminatında mütəxəssislərin özünə məxsus yeri olacaq. 642 balla tədrisi ingilisində tibbə qəbul olmuşam. Bu gün ilk dəfə mənim üçün fərqli bir an idi ki, çünki mən bu gün ilk dəfə tələbə olaraq bu universitetə ayaq basdım. Bu gün bizim ə, açılışımızda Səlahiyyətin nümayəndə və universitetin rektoru Elbrus müəllim işçəkətdi. Biz öz təbriklərini və uğurlarını bildirdilər. Bu mənim üçün böyük qürur verici an idi. Mənim üçün çox böyük bir şans oldu ki, bu il ə, tibbin ingilisində tədrisi açıldı. Çünki düşünürəm ki, bu mənim qarşımda daha böyük yollar aça bilər çalışacağam ki bu imkandan maksimal səviyyədə istifadə edim və bundan sonraki karyeramı xarici dildə qurmağın mənim üçün daha böyük imkanlar yaratdığını Ə planım budur ki, ikili diploma sahib olum. Ondan sonra isə uzman, öz uzmanlığımı xarilə, Türkiyədə, Almaniyada vəsəl hər hansı bir xarici ölkədə edim. Ondan sonra isə yolumu cərrahiyyəyə qoyum. 585.1 balla Naftxivan Dövlət Universitetinin Tibb Azərbaycan dilində ixtisasına qəbul olmuşam. Naftxivan Dövlət Universitetini seçməkdə əsas məqsədim Naftxivan Dövlət Universitetinin maddi-texniki bazasının çox yaxşı olması və digər universitetlərə nəzərən təhsilinin daha yaxşı olması, həmçinin Azərbaycan da reytinq sıralamasında ön sıralarda olmasıdır. Cənab Fuad Nəcəfli ilk dəfə olaraq bilik gününü biz universitet tələbələri ilə, xüsusilə olaraq da tibb fakültəsinin tələbələri ilə qeyd etdi. Bu mənim üçün çox əlamətlər bir hadisə oldu. Çünki həm universitet həyatına ilk addımlarımı atmaqda, həm də bu yolun uğurlu, parlaq və nailiyyətlərlə davam etdirməyimizdə bizə öz tövsiyələrini verdi. Biz də bu yolda əlimizdən gələni etməyə çalışacağıq və savadlı, peşəkar bir mütəxəssis kimi yolumuza davam etməyə, təhsilimizi ola biləcək ən yüksək səviyyəyə daşımağa əlimizdən gələni edəyəcəyimizə söz veririk.